Bu mübarizədə daha çox iki iştirakçı daha çox seçildi, fərqləndi. Onlar mübarizədə çox qəddar idilər. Çünki bu həftə 10.000 manatı xəyam da aparmaq istəyirdi, amma xəyam yox, xəyam istəyirdi. Amma bu xəyam deyil. Bu iki iştirakçı hansılar ki mübarizə apardı. Mən onların rəqəmlərini deyəcəm. Biri sol tərəfdədir, biri sağ tərəfdədir. Biri 13 saylı qutunun sahibidir. Biri 7 saylı qutunun sahibidir. İki tərəfdir. 90-cı illərin əvvəlində Amerikada var idi da, West Side, East Side rapçilər arasında. Amma burada stomatologlar arasındadır. Hər ikisinin, belə deyək, çox gözəl təbəssümü var. Hər ikisi istəyir bu dəqiqələri yaşasın və yaşayacaq bu anları bizimlə burada. Vüsal Manapov gəlir bura. Bu həftənin oyunçusu odur. Vüsal Manapov öz qızıyla bərabər gəlir bura. Çoxdan bəri artıq Vüsalı burada görürdük və nəhayət. Vüsal, buyurun. Üzür, xaqlıq elədiniz, yoxsa nə dediniz siz? Əvvələ hamımızın axşamımız xeyir olsun. Siz orada nə dediniz? Orada... Yəni, dediniz ki, daha belə alındı. Dedim, heç istəməzdik, valla. İstəməzdik, amma səmimiyyət yox idi orada, elə belə. Yox, səmimiyyət, kolleqalar arasında səmimiyyətsiz heç nə ola bilməz. Yəni, o seriyadan olan bir sözdür. Amma indi tamaşaçılar, sizi dəstəkləyən tamaşaçılara ürək sözlərinizi eşidək və sonra sizi daha da yaxınlaq tanıyacaq. İnanırsan ki, heç bu həftə gözləmirdim ki, mən olacağım. Çünki bu mənim üçün də sürpriz oldu. Buradakı iştirakçılar üçün, hamısı üçün də sürpriz oldu. Mənə səs göndərən hər bir kəsə ayrı-ayrılıqda təşəkkür edirəm. Və biz bu həftənin oyunçusu Vüsal Manapovu daha da yaxından tanımaq üçün onunla bağlı hazırlanan bir dəqiqəli filmə nəzər salaq. Manapov Vüsal Mübarizoğlu 1981-ci il çiçək ayında, aprelin 23-ündə Şamaxı şəhərində dünyaya gəlib. Hal-hazırda Mərdəkan qəsəbəsində yaşayır. Uşaqlıqda zarafatçıl olan Vüsal böyüdükcə ciddiləşdi. Daha ciddi zarafatları sevməyə başladı. Zarafat istənilən halda gülüş doğurur. Necə deyərlər, gözəl dişlər gülüşün yaraşığıdır. Rastlaşdığı gülüşləri gözəlləşdirmək üçün Vüsal Azərbaycan Beynəlxalq Universitetin stomatologiya fakültəsini seçir. Hal-hazırda diş həkimi işləyir. Futbol oynamağını deyə bilmərik, amma futbola baxmağı çox sevir. İnsanlarda inam yaratmaq onun qeyri-adi bacarıqlarından biridir. Evlidir, iki oğlu var. Davam ya tamam teleoyununda qazanacağı məbləği sərf edəcəyi ünvan məbləğdən asılıdır. Bu həftənin baş qəhrəmanı Vüsal Manapovu daha da yaxından tanıdıq və qarşıdakı iki saat ərzində nə dərəcədə güclü intuisiyaya malik olduğunu və ümumilikdə hansı məbləğlə o bizi bugün tərk edəcək, bütün bunlar bugün canlı efirdə. Vüsal, orayla buranın əsas fərqi? Fərq çoxdur. Fərq çoxdur. Çoxdur. Burada həyəcan biraz olur, indi çalışarıq həyəcanı batıraq, amma orada çox asandı. Qeyri-adi bacarıqlarından biri də insanları inandırmağa bacarmağındır. Bu nə ilə bağlıdır? Yəni, insan gəlir... Yəni, bu, bir dəfə də bu sual mənə verilmişdi ki, insanlarda inam nəyib, nə barədə inam deyirsən? İnam deyəndə yəni ki, biz çalışırıq xəstələrdə inam yaradaq. Yəni, inam müalicənin yarısından çoxsu deməkdir. Yəni, elə olur ki, kimləsə üçüncü, dördüncü əvə diş çıxsın, yəni inam nəticəsində ki, çıxacaq yaxşı yox, olacaq. Yox, elə şey olmaz. O, mümkün deyil. Mümkün məsələ. Nə dərəcədə həyatda bəxtli insansan? Həyatda bəxtli insanam, ona görə ki, xoşbaxt ailə sahibiyim. İlk növbədə əsas o, bir də ən sevdiyim sənətə yiyələnmişəm. Artıq başlaya bilərik. Oyunumuzu açıq elan edək. Bu həftə Vüsal artıq əsas oyunçudur. Birinci qutu sonuncu qutu qədər məsuliyyətlidir. Mən onu hər dəfə deyirəm. Çünki ümumi ab-hava, inam birinci qutudan başlayır.
kimi? İkinci kutu 4 ile 6 arasında. 10 ile 6 arasında? 4, 4. 4 ile 6 arasında. Buyur Ayla Hanım, bir de 4'den. Fişirici de yazın. Akşamınız xeyir. Sağ olun. Uğurlar arzularım. İsteyirsiniz aça belələ bir dənə. Açın. Dərhal, belə çox qısa konkret. Nəsə, 4 nömrədən həmişə. Xoşun gəlir. Yaxşı nömrədən. 4-ü nəyə oxşadırsan, səmimiyyətlə rəqəm olaraq, böyle fantaziyalar var, baxaq sənin. 4 tələbənin ən çox sevdiyi rəqəmdir. Düzdür. Biz də tələbə 5 sevir, amma... Ya, 4-ü daha çox istəyir. 3-ü vəbşə ondan çox istəyir. 3 artır bizə. Buyurun. 4. 4. Amma düz olmadı ya, biz heç xəyamdan soruşmadıq nə düşünür o barədə. Xəyamdan verişdən qabaq soruşublar. Diqqət kutuya. İlk kutu. Təbii ki, göy rəqəm arzulanır. Amma hər şey ola bilər. Ümumilikdə, rəqəmlər arasında, məbləğlər arasında bu çox yaxşıdır. Çox yaxşı nəticədir, çox yaxşı başlanğıcdır. Vüsal, Manafov, ikinci kutu. İkinci kutu 6. 6? Bəli. Dərhal. Dərhal 6. Qəti qərar, yəni ki, 6. 4-dən 6-ın arasında, birinci kutu arasında deyilmişdim. 6-ını. 6. Axşamınız xeyir. Uğurlar diləyirəm. Sağ olun, çox sağ olun. İnşallah göy açaram. Buyurun. Əminliklə dedi. Çox tez razılaşırlar oyunçular Vüsalın. Mən artıq burada gördüm ki, Vüsal inandıra bilir. Heç kəs onunla tərəddüd etmir. Bəlkə lazım deyil. Ömrəz. Həkim deyəndiz olar. Həkim inanırlar da, sonra kariyas hər kəsin başına gələ bilər. Və ilk qırmızı. Amma... Normal, 200 manat, 200 manat qırmızıların başlanğıcıdır. Təşəkkür edirik. Təşəkkür edirik. Heç narahat olmadı. Üçüncü kutuya... Keçə bu tərəfə. Üçüncü kutuya... Məhz iki kutu barədə düşünürdün dəqiq və belə deyək. İçindən biri qırmızı çıxdı, eybi yox. Çıxmalıdır da, onsuz oraya gəlməyə çıxartmalıdır. Bəli. Məsələn, oyun başlayanlar özün üçün müəyyən qədər tamaşaçı olaraq, iştirakçı olaraq izləyərkən hər hansı bir ardıcılıq qurmuşsan mı planlarında ki, mən iştirakçı olanda bu ardıcılıqla eləyəcəm, bu bunu düz eləmədi. Çünki qıraqdan baxanda müəyyən qədər səhvlər daha qabarıq görsənir. Yox, planlarım var idi mənim. 4-dən 6 həmişə planımda olur. İndi bu plan nə oldu? Heç nə. Üçüncü nədir? Normal nədir? İndi üçüncü məndə bu dəqiqə 12 nömrəli iştirakçıdır. 12 nömrəli iştirakçı. Yeganə. Fikrim bilək o 12 nömrəlinin. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Düzdür, fikirlərinizə təsir eləmək istəməzdim, yəni o qurduğunuz ardıcılığa. Amma nədənsə göydür, məni ilə gəlir. Nədənsə göydür, yoxsa ki... Yəni, qırmızı da olsa, yəni ki, 4 rəqəmli və 5 rəqəmlilərdən deyil. 5 rəqəmlilərdən bir dənə var orada, 5 rəqəmli bir dənə. 4 rəqəmlilər amma çoxdur. Və 12 sayılı qutu. 12 sayılı qutu. Açaq. Qərar qətidirsə, açaq. Bir dəqiqə, yəni ki, deyirsiniz, neçə faiz orada göyüşsəyir? Artıq faiz etdim vallaha. Faizini deyəm mənə. Bir üstə gəl, 2-3 edir. Aç. 4, 6, 12. Mənə bağlılıq var, hər biri cüddür. Dördün üstünə 2 gələndə eləyir 6, 6-nı da 2-yə vuranda eləyir 12. Onda bundan sonra 24 açılacaq yəqin. 24 yoxmuz da ev ki. Amma nə yəni? Üstünə 4, 2 gələcəm, eləyəcək 14. Hələ qutu yalan danışır. 3000 manat. İlk böyük məbləğ. Fatma xanım, dizastasız deyirəm orada.